Salam, bizim Sədanın xəbərlər dolu buraxılışı ilə studiyada mən Adil Rəsimoğludur. Xoş gördük sizləri. Müasir dövrümüzdə nədənsə xəbərsiz, məlumatsız olmaq insanın öz qəbahətidir. Çünki hazırda istənilən mövzu ilə bağlı məlumat əldə etmək, necə deyərlər, su içmək qədər asanlaşır. Bunun üçün tək lazım olan şey sosial şəbəkəyə qoşulmuş kompüterdir. Bu zaman demək olar ki, bütün dünya kitabxanalarının açarı olur sizin əlinizdə. Bircə qalır açar sözü daxil edib, axtar düyməsini sıxmaq. Onda gözünüzün önündə sizə lazım olandan da artıq informasiya peyda olur. İstər incəsənət, istər siyasət, istərsə də elmin hər hansı sahəsi olsun. Ağlınıza belə gətirə bilməyəcəyiniz faktlar sizin qarşınıza gəlir. Hansı saytı seçəcəyinizsə artıq sizin öz öhdənizə qalır. Müxtəlif sahədə məlumat əldə etmək üçün ən çox müraciət edilən sayt haqqında isə eşitməmiş olmazsınız. Bəli, Wikipediyanı nəzərdə tuturam. Yeri gəlmişkən, internet istifadəçilərinin nəzərinə onu da çatdırım ki, bugün bütün dünyada Wikipediyanın yarandığı gün kimi qeyd olunur. Daha ətraflı bizim çox bilmiş Türkan danışacaq. Hər hansı bir informasiya, getmək istədiyimiz yer və yaxud da tanınmış insanlar haqqında istənilən dildə məlumat axtardıqda köməyə Wikipedia çatır. Artıq illərdir ki, Wikipedia insanların internetdə canlı ensiklopediyasına çevrilib. 15 yanvar 2001-ci ildə qlobal internet sisteminə yayılan universal ensiklopediya sayılan bu portal haqqında nə bilirsiniz? Yəqin sizə də maraqlı gəlib ki, bu sayt necə yaranıb, bu maraqlı ideya kimin fikri olub? Elə isə biz danışaq, siz də diqqətlə qulaq asın. Hər dəfə müraciət etdiyimiz Wikipediyanın əsasını ingilis dilində tərtib olunan Nupedia adlı ensiklopediya layihəsi təşkil edib. Wikipediyadan fərqli olaraq Larry Sanger və Jimmy Walls'ın yaratdıqları Nupedia saytında məqalələrin müəllifləri alimlər və elmi dərəcəli olan şəxslər olub. Hazırda virtual ensiklopediyadan 285 dildə faydalanmaq olar. Wikipediyadakı məlumatlar isə könüllü müəlliflər tərəfindən müxtəlif dillərdə kollektiv əmək sayəsində hazırlanaraq sayta yerləşdirilir. Bugün Wikipediyanın Azərbaycan dilində olan versiyası məqalə sayına görə 45-ci yerdədir. Bu məqalələrin yerləşdirilməsi isə könüllü işləyən gənclər sayəsində baş verir. Wikipediyada ay ərzində redaktə edilənlərin sayı 100-dən artıqdır. Məsələn, IP adresdən və yaxud istifadəsi kimi gedib nəsə bir vergülü düzəldib bir aydan sonra yoxa çıxanlar və daimi amma işləyən hardasa 20-30 nəfərdən çox deyil. Yəni bu adamlar daim Wikipediyadadır deyə biləcəyimiz heç bəlkə də 20 də yoxdur. 20 civarındadır. Bunların da içərisindən təxminən biz avqust ayında Wikipediyaçıların illik konfransı oldu, görüş oldu London şəhərində, Wikimania adlı. Orada bizə məsləhət görüldü ki, bir təşkilatlanaq. Hazırda bizim sentyabr ayında təsdiq olundu istifadəçi qrupu. Nəticədə bizim bir 15-16 daim bu dəqiqə ora qoşulan üzvümüz var. Wikipedia Azərbaycanda 2004-cü ildən az.wikipedia.org ünvanında fəaliyyət göstərir. Saytın əsas üstünlüyü burada hər müəllifin öz doğma dilində məqalə yerləşdirə bilməsindədir. İstədiyiniz məqalənin adını deyək ki, Bizim Səda haqqında məqalə. Deyək ki, bizim Səda verilişi. Bizim Səda. Görürsünüz ki, qırmızı link çıxır. Qırmızı link çıxırsa, deməli məqalə o adda yoxdur. Və yaxud ola bilər Lider TV haqqında məqalə var, orada Sədanın adı çəkilir. Amma konkret bizim Səda məqaləsi yoxdur. Biz bu qırmızı linkin üstünə tıklayırıq. İstədiyiniz mətni məqaləyə yazırsınız və sonda səhifəni qeyd et düyməsini basıb əvvəlcə sınaq göstərişi ilə baxa bilərsiniz. Məqalənin mətnində nə çıxdı? Yəni siz yazdığınız necə görünəcək digər oxucular. Ondan sonra səhifəni qeyd et düyməsini basıb yadda saxlamaq olar. Wikipediyanın əsas üstünlüyü isə bir insanın malik olduğu informasiya ilə hər kəsin asanlıqla tanış olub yararlana bilməsindədir. Azəri Wikipediyanın zənginləşməsində emin kimi tələbələrin də rolu danılmazdı. Wikipediyadan başqa onun qonşu layihələri də var. Məsələn, iki kitab, orada biz
özümüz nəsə dərslik yaratmaq istəyiriksə, hər hansı təlimatlar yazmaq istəyiriksə, o buradan istifadə edirik. İki sitat var orada, dahi şəxslərin və ya atalar sözləri, belə fikirləri əlavə edə bilərik. Wiki lüğətdə bütün dillərdəki sözlər haqqında məlumatlar yaza bilərik. Məsələn, həm Azərbaycan dilində hər hansı bir sözün digər dillərdə tərcüməsi və ya izahı, həm ingilis dilində sözlərin bizim dildə olan izahı və ya tərcümələrini yazmaq olar və başqa bir layihə var, Wiki mənbə. Mən özüm orada idarəçiyəm 2009-cu ildən. Bu layihədə əsasən virtual kitabxana rolunu oynayır. Belə, biz də öz Wikipedia istifadəçi sayımızı artırmaq, saytın fəaliyyəti ilə sizləri yaxından tanış etmək üçün bu haqda lazım olan hər xırda detalı sizlərlə bölüşdük. Unutmayın, saytın daha da zənginləşdirilməsində hər birimiz iştirak edə bilərik. Türkan Mahmudova, Turab Məmmədov, Lider TV. Barmaqlarınıza diqqətlə baxmısınız. Sizə onların sehirli qüvvəsinin olduğunu desəm necə? İnanarsınızmı? Tələsməyin. İndi yavaş-yavaş başa salacaq. Deməli belə, gündəlik həyatımıza bir nəzər salaq. Barmaqlar nələridir? Onlar olmasa yummaq, yemək, əynimizi geyinmək mümkün olardı mı? Bu sadaladıqlarımız gündəlik həyatımızda görülən işlərdir. Mən hələ rəssamların, musiqiçilərin, ümumiyyətlə sənətkarların virtuoz barmaqlarından danışmıram. Bütün bunlarla belə əllərindəki gizli xəzinənin qədrini bilməyənlər də olur. Amma bu barmaqlarını şaqqılladan insanları mən başa düşə bilmirəm də. Bax, bu nə deməkdir, hə? Yəqin ki, əksəriyyətinizin belə vərdişi var. Hətta belə eşitmişəm ki, bu barmaqlara ziyandır. Bizim Vüqarda elə öz sujetində bu məsələyə aydınlıq gətirəcək. Əgər sizə də maraqlıdırsa, gəlin bir yerdə izləyək. Yəqin ki, çoxumuzun vaxtdaşır barmaqlarımızı şaqqıldatmaq vərdişimiz var. Ancaq unutmayaq ki, bu bizi rahatlatsa da ətrafdakı insanları qıcıqlandıra da bilər. Əvvəllər ədəbsizliyi kimi qəbul edilən bu məşğuliyyət bugün artıq normal vərdiş kimi qarşılanır. Sizdə belə bir vərdiş var, barmaqları şaqqıldatmaq. Əlbəttə ki, var. Deməsə, indi də şaqqıldadıram. Boynumu da şaqqıldadıram çox vaxt. Tez-tez edirəm, var məndə də. Amma əslində ziyandır. Barmaq şaqqıldadmaq adam əsəblərini sakitləşdirir düzünürsən. Ona görə də barmaqlarımızı şaqqıldadırıq. Amma qorxuruq ki, əllərimiz böyle qocalanda əsər. Barmaqların şaqqıldaması oynaqların daxil təzyiqinin azalmasından sonra üzə çıxan qaz köpüklərinin partlaması prosesidir. Bu məşğuliyyət ani bir zəiflik hesab olunur. Lakin çoxlarının fikrincə bu barmaqlarımızda olan yorğunluğu aradan qaldırmağa kömək edir. Barmaqların şaqqıldamağı, yəni belə deyək də öz barmaqlarımızı oynamaq və əlimizi adətən belə deyək də yana uzadaraq sanki əllərimizi sıxmaq. Bu ümumi gərginlikdən yaranan bir səbəblərdir. Yəni insan həmin anda stres keçirir, narahatsızlıq keçirir. Bu narahatsızlığını içəridə yığışıb qalmış bir enerji, yəni neqativ enerjini boşalmasına gətirib çıxarır. Yəni insan özünü həmin anda bir anlıq rahat hiss edir. Bununla belə müasir tibb zahirən zərərsiz görünən bu vərdişə mənfi münasibət bəsləyir. Bəzi araşdırmalara görə barmaqları şaqqıldatmaq sağlamlığımızda arzu olunmaz fəsadlar yaradır. Belə ki, sözü gedən vərdiş oynaqların şişməsinə, güc itkisinə, hətta ciddi nevroloji pozğunluğa səbəb ola bilər. İnsan əsəbləşir, enerjini çıxartmaq üçün boynunu, yaxud da ki, barmağına şaqqılladır. Və nə əmələ gəlir? Hardasa bir balaca, həmin oynaqda bir balaca təzyiq aşağı düşdüyündən, həmin qovuqçuqlar partladığından bir balaca rahatlaşma hiss edir. Amma bu periodik davam elədikdə, həmin vərdiş halına düşdükdə isə bu oynağın deformasiyasına və artrozuna gətirib çıxarır. Və gələcəkdə artritlər, həmin oynaqlarda olan ağrılar, osteoxondroz məhz oynaq bağ aparatının zədələnməsini o şaqqıllatmanın nəticəsində əmələ gəlir. Həmin vərdişlə bağlı Kaliforniya ştatının Amerikalı həkimi Donald Anger də maraqlı bir araşdırma həyata keçirib. Anger hələ gənc ikən anasının barmaqlarını şaqqıldatma, bu ziyanlı sözlərinin nə dərəcədə həqiqətə uyğun olduğunu yoxlamaq qərarına gəlir. Beləliklə, o nə az, nə də çox ömrünün düz 60 ilini bu araşdırmaya sərf edir. Bu illər ərzində o hər gün yalnız
sol əlinin barmaqlarını şaqqıldadırdı və nəhayət 83 yaşında o öz araşdırmasının nəticəsini elan etdi. İllər sonra onun hər iki əli eyni vəziyyətdə idi. Beləliklə, Anger bu vərdişin heç də zərərli olmadığını sübut etdi. İnsanlar gündəlik ən azı 2 dəfə, 3 dəfə kiçik idman hərəkətləri ilə, əl-qol hərəkətləri ilə gün ərzində biz bunu davamlı şəkildə eləməyə çalışsaq, hətta bu bizim bu vərdişimizə belə ehtiyac olmaz. Çünki insan oturaq vəziyyətdə təbii ki, bu enerji işləmir. Gündəlik insanın işlətməli olduğu bir enerji payı var. O enerji işlənmədikcə insanda qalır və bu onu narahat edir. Bu vərdişdən qurtulmağın başqa üsulları da var. Onlardan biri Rubik oyununu əlinizdə fırlamaq və üz gücü ilə məşğul olmaqdır. Çalışın tərkibində kalsium olan məhsula yeyin. Bura kəsimi, süd və balıq da aiddir. Və unutmayın ki, sonradan hər hansı xoşagəlməz vərdişinizlə mübarizə aparmamaq üçün çalışın belə alışqanlığın formalaşmasına şərait yaratmayasınız. Vüqar Səfərli, Əfqan Pənahoğlu, Lider TV. Həyat ilk baxışdan sadə görünsə də, olduqca təzadlı və qəribədir. Bəli, bəzən kiçik və o qədər də əhəmiyyətli görünməyən hadisələr gələcəyimizi dəyişdirə bilir. Həyatımızda silinməz izlər qoyur. Hətta uzun müddət baş verənlərin təsiri altında qalırıq. Misal üçün, tanıdığım bir oğlanı uşaqkən evdə qardaşı möhkəmcə qorxudum. Bu kiçik zarafat ucbatından uşaq hələ də necə deyərlər, kəkəliyir. Yəni nitqində əməlli başlı qüsur əmələ gəlir. Ümumiyyətlə, qorxu çox təhlükəli histir və insanı dərindən sarsıdaraq ağır psixoloji və fiziki xəstəliklər əmələ gətirə bilər. Eşitdiyimə görə qorxudan sarlığa, hətta şəkər xəstəliyinə tutulanlar belə olur. Amma heç nədən çəkinmədən bu qorxunun üzərinə gedənlər, hətta buna adrenalin, əyləncə kimi baxanlar da var. İnanmırsınız? Elə isə Leylanın növbəti sujetini izləməyinizi tövsiyə edirəm. Görün qorxulu evdə həm onun, həm də operatorumuz Əfqanın başına nələr gəlib. Əziz tamaşaçılar, deməli sizinlə kiçik bir sirrimi bölüşmək istəyirəm. Belə ki, mən qaranlıqdan dəhşətli dərəcədə qorxuram. Getdim psixoloqun yanına və o mənə dedi ki, qorxuya ancaq qorxu ilə qalib gəlmək olar. Mən də hara üst tutsam yaxşıdır. Gəlin biləcəksiniz. İçəri girər-girməz sözün əsl mənasında vahimələndim. Hər tərəf qaranlıq. Ətrafdakı insan başlarını, şamlar, qorxulu şəkilləri görəndə həyəcanlanmamaq mümkün deyil. Bəli, düz təxmin etdiniz. Bura labirintdir. Vahiməli, qorxulu, həyəcanlandırıcı və adrenalin dolu anlar yaşadan labirint. Daxildə, yəni qaranlıq otaqlarda səni nəyin gözlədiyindən xəbərsizsən və burada hər an, hər şey baş verə bilər. Amma onu da deyim ki, bu qorxulara baxmayaraq, adrenalin yaşamaq üçün bura üst tutan gənclərimiz də az deyil. Tək gəlmişsən bura, yəni bunun üçün məncə loru dildə desək şirriyə yemək lazımdır da, qorxmursan? Yox, mənə çox maraqlıdır. İlk dəfədir buradasın? Bəli. Əsas məqsəd əylənməkdir təbii ki. Həm də 4 oğlan dost gəldiyimizə görə, yəni bir-birimizə qorxmadığımızı sübut edəcəyik ki. Bu labirint o qədər qorxuludur ki, insan sağlamlığı haqqında bütün məsuliyyəti öz üzərinə götürmək üçün bu vərəqlərə imza atmalıdır. Əziz tamaşaçılar, hazırda mən operatorluq edirəm, çünki operatorum da qol çəkir, çünki çox qorxur. Əfqan, qorxursan? Belə də, hə. Bu da gözlədiyimiz an. Bəli, vaxt gəlib çatdı, artıq içəri girmək lazımdır. İçəridə məni nələrin gözlədiyindən, inanın, 1 qram da xəbərim yoxdur, amma həddindən artıq çox qorxuram. Gördüyünüz kimi dilim də çaşır. Amma başqa variantımız yoxdur, içəri girməliyik. Mənə uğurlar. Vahiməli musiqilərin yüksək sədaları altında otaqların, hətta divarların qaranlıq olduğu bu labirintdə maneələri aşa-aşa keçmək lazımdır.
Yox, əgər özündə güc tapa bilmədinsə, qorxub qaçmaq istəyirsənsə, açar söz olan astral deməklə atraksiyonu yarıda dayandıra bilərsən. Elə mənim kimi. İnanın mənə tam adrenalin adıdır bura. Yəni bura gələn deyim də qorxusuzsa, qaranlıqdan xüsusən də qorxusuzsa məsləhət görmürəm, amma belə çox maraqlıdır, həyəcanlıdır və qorxuludur həqiqətən. Mən operatorum Əfqana güvənsəm də, necə deyərlər, güvəndiyim dağlara qar yağdı. İnanmırsınız? Buyurun, baxın. Doğrudan su verin də, xahiş edirəm. Verirlər, biz sən Gürcüstan, İsrail və başqa xarici ölkələrdə yaradılan bu layihə kifayət qədər maraq toplayıb. Biz Azərbaycanlılar ekstrem, adrenalin həvəskarlarıyıq. Elə bunu nəzərə alıb bu layihəni ölkəmizdə reallaşdırmaq istədik. Burada həm xüsusi musiqi effektləri, həm personajlar, həm də psixoloji məqamlar kifayət qədərdir. Onu da deyim ki, iştirakçıların 40%-i labirinti sona dək keçə bilmir. Maraqlısı ondadır ki, mənim kimi qaranlıqdan qorxan, sıxılan insanlar kifayət qədərdir. Hətta özlərini narahat hiss edib, ürəyə gedənlər də olur. Bu yerdə deyiblər, qorxursansa pişikdən, niyə çıxırsan deşikdən? Üz-üzə gəlməklə sən ona qələbə gələcəksən. Çünki bizdə çox zaman qorxular bizim şuuri altı qorxulardır. Təbiətə uyğun deyil, həqiqətə uyğun deyil. Biz ilan sözü deyəndə biz qorxuruq. Halbuki ilanı görməmişik, rast gəlməmişik. Amma ilanla rast gəlsək, bəlkə də bizdə elə qorxu olmayacaq da. Amma fikirləşdiyimiz, düşüncələrimiz bizi əvvəlcədən qorxudur. Qaranlıqdan nəyə görə qorxmaq olar? Çünki bizim vahimələrimiz, bizim belə fantaziyalarımız o qədər şey olur ki, halbuki qaranlıqda belə sadəcə getmək olur və heç nədən də qorxmaya bilərsən. Bu dəfə olmasa da sizin qarşınızda özümə söz verirəm. Bir gün bu qorxunu yenib labirinti keçəcəm. Elə siz də öz qorxularınıza qalib gəlmək və nə dərəcədə cəsarətli olduğunuzu bilmək istəyirsinizsə, belə məkanların doğrudan da yeri var. Leyla Abbasova, Əfqan Pənahoğlu, Lider TV. Düşünürəm görəsən bizim qədər çayı sevən və içən ikinci millət varmı dünyada? Yəqin hindlilər olar da. Niyə belə düşünürəm? Uşaq vaxtından yadımdadır. Çayı təqdim edəndə deyərdilər xalis Hindistan, Ceylon çayıdır. Mən də düşünürdüm ki, yəqin onlar çayı çox sevirlər ki, ən yaxşı çay istehsalçısı hesab olunurlar da. Elə növbəti sujetin başlığını eşidəndə dərhal həmin materialın hansı bölgədən gəldiyini təxmin etdim. Bəs sizin necə? Qaxac deyəndə ilk olaraq ağlınıza hansı rayon gəlir? Təbii ki, Qax. Bəli, məhz bu rayon Qaxac ət tədarükü ilə məşhurdur. Özü də qışın bu soyuğunda. Sizə elə də asan gəlməsin ha. Qaxac ətin hazırlanma texnikasından və özəlliklərindən isə bölgə müxbirimiz məlumat verəcək. Elə yeməklərimiz var ki, onların tərkibində mütləq qurudulmuş ət olmalıdır. Söhbət çoxumuzun tanıdığı və adını eşitdiyi qaxacdan gedir. Yəqin hamınıza maraqlıdır görəsən qaxac əti necə hazırlanır. Onu da qeyd edim ki, qaxaca daha çox şimal-qərb bölgəsinin mətbəxində rast gəlinir. Dayı, ən çox hansı heyvan ətindən hazırlanır qaxac? Ən çox heyvanı, keçini heyvan yaxşı olur, köpdür. Eləsi var, xoş əti yaranmır. Niyə yaranmır? Səzinə, davnəyə vurur, xoş ətindən. Keçin ətinə heç bir səzinə olmur, aşağı düşür, darmanı olur. Çoxusu belə heyvanın əti içir. Bu əti hansı aydan kəsib asırlar? Qış vaxtı, indi qış gələn vaxtda, qış vaxtında kəsirəm. Nə vaxa kimi o qalır elə? Təxmin hansı aya kimi? 3 aya kimi. Qaxac hazırlamaq ənənəsi bu bölgədə daha qədimdən indiyə kimi davam edir. Yalnız keçi yox, dana, qoyun və ov heyvanlarından da hazırlanır. Əvvəl heyvan soyulur və onun onurğa sümüyü çıxarılır. Çünki onun tərkibində ilik olduğundan o qurumur. Qaxaca hazır ətin tərkibində isə yalnız qabırğa sümüyü qalır. Ət tam doğrandıqdan sonra duzlanır. Dayı, duz nə qədər tökürsünüz bir heyvana? Bu tökürü belə başqa yer, başqa. Normal, öz bir normasını bilən tökürəm mən bir başqa. Bir heyvana bir başqa? Bir heyvan, balaca heyvana yarım başqa belə. Bir 3 quruq alır duzda. Doğranmış ətin hər yeri duzlanmalıdır. Əgər duz dəyməyən hissə qalsa, onda ətin həmin yeri qurumaz və xarab olar. Müsahibimiz Ramazan Vəliyev də uzun illərdir ki, bu işlə məşğuldur. Ramazan dayı, neçə ildir bu işlə məşğuldur? Neçə olar?
təxminə 10 il olar qahaç qayırmağa çağırırlar da məni. İstib getmirəm, özəl çağırır, mən heyvanım kəs, qahaç qayır. Dananı varsa dana kəsə bilmirəm. Özəl alırlar, dananın qahaçı ayırırlar. Adətən xırda buynuzlu heyvanı bütöv şəkildə, iri buynuzları isə hissələrə bölüb qurudurlar. Ət daha çox açıq havada saxlanılır ki, soyuq hava və şaxta onu yaxşı qurutsun. Bu bölgədə demək olar ki, imkanı olan hər kəs qış azuqəsi kimi qaxac qurudur. Ramazan dayı, bu işi kimdən öyrənmisiniz? Bu qaxac hazırlamağı kimdən öyrənmisiniz? Mən atamla öyrənmişəm, rəhmətli atamla. Mən çoban olmuşam, mən 30-40 il çoban olmuşam. Mən Alxozun devrində heyvan xəstə olanda, şeyləyəndə, daş dəyəndə, qaxac qayırıb göndərirlər Alxoza. Duzlanmış ət 3 gün qabda saxlandıqdan sonra qurudulmaq üçün açıq havada asılır. Bu vaxt onun tərkibində olan su və qan axır. Quruyan müddətdə duz onun tərkibinə çökür və bununla da ətin tərkibində heç bir xəstəlik qalmır. Daha çox şimal-qərb bölgəsində hazırlanan qaxaçdan sürhüllü, bu xəngəli və bu kimi qış yeməklərinin hazırlanmasında istifadə olunur. Pərviz İmranoğlu, Əhməd Fərixoğlu, Lider TV, Zaqatala. Bax belə, bugünlük də bu qədər deyib sizlərdən ayrılırım. Sabah eyni vaxtda, eyni məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Göstərməyin. Bu zaman demək o... yaxşı. Şaqqıldamır axı. Belə. Bəli. 1, 2, 1, 3. Söh.